Bugün Azərbaycanlı hakim Tofiq Bəhrəmovun doğum günüdür. Tofiq Bəhrəmoğlu Bəhrəmov 1925-ci il yanvarın 29-unda Ağdamda anadan olub. O 1966-cı ildə dünya çempionatında İngiltərə və Almanya komandaları arasında keçirilən final oyununda yan xətt hakimi kimi verdiyi qərarla tarixə düşüb. Oyunun əsas vaxtı heç sizə başa çatıb. Qalibi müəyyənləşdirmək üçün 30 dəqiqə əlavə olunub. 110-cu dəqiqədə ingilislərin hücumçusu Jeff Hertzun zərbəsi ilə top qapı dirəyinə dəyərək yerə düşüb. Oyunun baş hakimi İsveçrəli Gottfried Dins topun uçuş trayektoriyasını görmədiyindən yan xətt köməkçisinin fikrini soruşub. Tofiq Bəhrəmov əminliklə meydanın mərkəzini göstərib. 2016-cı ildə Britaniyanın Sky Sports telekanalında Tofiq Bəhrəmovun verdiyi həmin qərar növbəti dəfə müzakirəyə çıxarılıb. Müasir texnologiya ilə aparılan araşdırma Azərbaycanlı hakimin öz qərarında haqlı olduğunu sübut edib. Bəhrəmov keçmiş SSR-də Avrokubokların finalında hakimlik edərək ilk rəfər kimi də tarixə düşüb. O, dünya futbol tarixində adına heykəl olan və adı stadiona verilən yeganə hakimdir. 1993-cü il martın 26-sında Bakıda 3-cü dəfə infarkt keçirən Bəhrəmov dünyasını dəyişib. Allah rəhmət etsin. Səbuhi Vakifoğlu, Elton Məmmədov, İnteras.